bir də zaman zərfi nə görürəm? Since last July. Bəli, indiki bitmiş. Have üstəgən participle 702-də. Niyə didi götürmürük? Hədi götürmürük. Niyə götürək ki? Since indiki bitmiş zamanda. Last deyil o. Since last July'dır. Sadəcə last July olsaydı o keçmiş zaman olardı. Amma since last July olduğuna görə. Deyir ki, keçən iyuldan bəri. Demir keçən iyul. Keçən iyulu. Keçən bəri deyir. Bəri. Hərəkət bitməmiş zaman dilimində baş verib bitmiş hərəkətdir. Since last July. Keçən iyuldan bəridir. Əgər last July desə bu sadə keçmiş zaman olardı. İdi ya da ki kökdən dəyişməklə. Amma burada since məsələsi olduğuna görə bəri deyir. İndiki bitmiş zaman A variantı. Have participle 702 dedik. My pen. Can I use yours? Mən deyir səninkini istifadə edə bilərəm. Görsən sənin qələmini istəyir. Nihat. Demək ki, bu hansı zamandır? Hərəkət indiki bitmiş zamanda baş verib bitib, nəticəsi də göz qabağında. Artıq onun qələmi yoxdur. I have lost my pen. Mən deyir, qələmimi itirmişəm. Necə? Hansı variantı deyirsən? Lose indiki zaman. Bu təkrarlanan hərəkət deyil axı. İndiki zaman olsa, gələcək zaman, axı gələcək zamanda baş verəcək bir şey üçün mən indi necə istəyim qələmi? Deyirəm ki, sənin qələmini istifadə edə bilərəm, öz qələmimi itirmişəm. Mış kimi tərcümə olunursa, bu indiki bitmiş zamandır, B variantı. I have lost my pen. Qələmimi itirmişəm. Nəticəsi də göz qabağındadır, qələmim yoxdur, səndən istəyirəm. Qələmimi itirəcəm. Əvvəlcədən itirəcəyimi necə bilə bilərəm ki, onu gələcək zamanda verəcəm. Və indi deyirəm ki, qələmimi istifadə edə bilərəm. Yox, zaman uzlaşını hadisələrin ardıcılığı düz gəlmir. Sonra 705-də zaman zərfi gördüm. Hansıdır? Bəli, 14 years. 10 ildir ki. İndiki bitmiş zaman. E variantı. 712-yə qədər. 709. Aha, gördüm. Cümlədə nə gördüm? Yetməyəcək cümlələrdə, inkar ya da sual cümlələrində işlənir. Və hansı zamandır? İndiki bitmiş zaman. Uşaqlar, nə dedim? Deyirəm ki, indiki bitmişdə də işlənə bilər. Bəzən görəcəksiniz ki, keçmiş bitmişdə də işlənibdir. Ancaq baxıram ki, digər cümləyə can görürəm, indiki zamandır. Demək, indiki bitmiş C variantı deyir ki, mən I have finished my project yet. Hələ deyir, bitirməmişəm. Can you give me some more time? Mənə deyir, əlavə vaxt verə bilərsən. Hələ bitirməmişəm. Bəli. Digər tərəf keçmiş olsaydı, tərəf uzlaşmalıydı. Sonra 712. Aha. Deməli, so would rather watch another one. Already gördüm. Already hansı zamandır? İndiki bitmişdir. Bəli, C variantı. Deyir ki, ona görə də mən başqa birini izləmək istərdim. İndiki bitmiş. Would rather, had better, gərək edərdim, tərcih etmək, prefer'yə bərabərdir. Would rather, yaxşı olardı. Would like, istərdim. Bunları keçmişik. Bunlar bilirsən təzə dərslikdə 7-ci sinifdə var bunlar. Səhv etmirəmsə. O zaman deyil, indiki zaman gedir o. Keçmişlik yoxdur orada. Başa düşdün? Hüseyin, orada keçmişlik yoxdur. O indiki zamandır. Beləliklə də deyir, ona görə də başqa birini istəyərəm. Həddir. Yox, niyə çaşırsan ki? Həddən sonra həd öz başına gələ bilməz axı. Keçmiş olması üçün, axı orada ardıcılıq səhvdir. Əgər keçmiş bitmiş desən, orada apostrof d-dan sonra participle to gəlməli idi. Ya da sadə keçmiş zaman deyirsənsə, həd orada əsas feildirsə, onda özündən sonra digər bir nitq hissəsi gələrdi. Feil gəlməzdi, məsələn, isim gələrdi. Başa düşdün? Var mənasında keçmiş zamanda olsaydı. Burada indiki zamanın, indiki bitmiş zaman zərfi olacaqdır. Bir artıq mən filmi izləmişəm. Beləliklə ona görə də başqa birinə baxmaq istəyirəm. Sonra 722. Baxın, bir saniyə. Deməli, uşaqlar, nə görürəm?
cümlədə when gördüm. Bağlayıcı ilə bağlanıbdır. Əgər cümləm bağlayıcı ilə bağlanıbdırsa, mütləq şəkildə tərəflər uzlaşmaya getməlidir. Baxıram ki, bir tərəfin didn't-dir, keçmiş zaman. Bir tərəfin arrived, əl testə bax, arrived idi, keçmiş zaman. Əgər bağlayıcı ilə bağlanıbsa, digər tərəfin keçmişdirsə, mən nöqtələrin yerinə hansı zaman yazacağım? Mütləq keçmişin bir formasını yazacağım. Burada da keçmişlə əlaqəli had gone olacaqdır. Məsələn, A variantı is going davam edici zamandır. C variantı sadə indiki zamandır. Bəli, burada perfect continuous B variantı. D variantı present perfect indiki bitmiş zamandır. Mənə keçmişlə əlaqəli bir zaman lazımdır. Yəni cümləmin bir tərəfi, Nihatı çantanı çək oradan, mən görüm ki, sən testə baxsın. Sonra 723'də nə gördüm cümlədə? Ay sağ ol, before gördüm. Before və digər tərəfin hansı zamandır? Got keçmiş zaman. Bağlayıcı ilə bağlamışam. Bir tərəfin keçmişdir, əlif. Tərəflər uzlaşmaya getməlidir. D variantı. Tərəflər uzlaşmalıdır mütləq şəkildə. Bağlayıcı ilə bağlamışamsa, tərəflər mütləq şəkildə uzlaşmalıdır. Bir dənə bağlayıcı ilə bağlanıb tərəflərin uzlaşması pozulduğu since olacaqdır. Since ortada gəlir, iki cümləni bağlayır. Since'dən sonra sadə keçmiş zaman, since'dən əvvəl indiki bitmiş zaman. Sonra 727. Yenə nə gördüm? Before gördüm. Digər tərəf hansı zamandır? Left keçmiş zaman. Keçmiş zamanda keçmişin hər hansı bir formasından uzlaşacaqdır. Bu da olur E variantı. Will gələcəkdir, getdi. Gələcək zamanın yeganə uzlaşdığı zaman forması nədir? Sabit. İndiki zaman. Və salam. İndiki bitmişlə. A variantına baxın. İndiki bitmişlə sadə keçmiş zaman yalnız hansı halda uzlaşa bilər? Ortada siz gələrsən. Keçmişlə indiki bitmiş uzlaşmır. Keçmişlə davam edici uzlaşmır. Qalıb cavabı E variantı. Hə? Before, for, indiki bitmişdir. Keçmiş bitmişdir ola bilər. Amma orada for zaman zərf deyil, axı 29 deyilsən. 27. Before. Mən for eşitmişəm. Before indiki gələcək uzlaşmasıdır. Keçmiş. Axı orada left'in foru deyil. Leave, left, tərk etmək. Onlar bir yerdədirlər. Söz önündə keçmişdir. Leave, left'dən sonra for ya da boşluq gəlirdi. Yadına tutdu. O zaman zərfi deyil orada. Zaman zərfi olsaydı, fordan sonra cəm bir müddət gələrdi. Cəm bir, məsələn, for many years, bayaq var idi, for 10 years, 10 ildir ki. Cəm müddət gələrdi. Sonra 743'dən qaydaram. Deyir ki, I can't find. Mən deyir, tapa bilmirəm bu qabını. Can't indiki zamandadır. Deməli, keçmiş zaman B variantı gedəcək, qalanlar qalır. Deyir ki, mənim pul qabımı kimsə götürübdür. İndiki zamanda, bayaqki o qələm məsələsidir. Gələcək ola bilməz, artıq götürübdür onu. Davam edici zamanda kimsə götürür. Hərəkət gözümün önündə baş vermir ki. A qalır, D qalır. Və burada hərəkət təkrarlanmır ki, elə kimsə gedib gəlib mənim qələmimi götürmür. A da getdi. Qalır cavabım D variantı. Nəticə göz qabağındadır. Tapa bilmirəm. Demək ki, kimsə götürüb. İndiki bitmiş zamandır. Deyir ki, ıb, mış kimi tərcümə olunursa, bu indiki bitmiş zamandır. Ib, mış kimi tərcümə olunursa, bu indiki bitmiş zamandır. Deyir kimsə onu mənim çantamdan götürüb. I can't find. Tapa bilmirəm. Had stolen. Oğurlayıb. Sonra sən neçə dedin Xədicə? 36'da. Nə gördüm cümlədə? Hansı bağlayıcını? Ben gördüm. Digər tərəfim hansı zamandadır? Got keçmiş zaman. Realize keçmiş zaman. Əgər bağlayıcı, əgər bağlayıcın keçmiş zamandırsa, digər tərəflərində keçmişlə bağlı olacaq. Ay müəllim, orada 2 dənə keçmiş var axı. Biri C variantıdır, biri D variantıdır. Deyir ki, when I got to the check-in desk, I realized that, mən deyir, yaxınlaşanda anladım ki, keçmiş zamanda, mən
Biletimi evdə unutmuşam, evdə qoymuşam. Hadisə olub bitib anlamışam. Hadisə olub bitibdir, keçmiş bitmiş zaman. Olacaq C variantı. Məsələn, ay müəllim, D variantı niyə olmur? D variantında hərəkət həmin anda davam etməlidir. Mən artıq gəlmişəm, konsertdir, harasa gəlmişəm və bileti yoxlanış üçün göstərəndə anlamışam ki, mənim biletim yoxdur, evdə qoymuşam. Hadisə artıq olub bitibdir. Nəticə də göz qabağındadır ki, yoxdur. Mən burada davam edicilik versəm, deyirəm ki, mən hal-hazırda, yəni o danışdığı vaxtda biletini evdə qoyur. Axı bunu davam edicidə verə bilmirəm. Məsələn, stop feilidir, finish feilidir, enterdir, leave tərk etməkdir, unutmaq, qoymaq. Bu feilləri mən davam edicidə verə bilmirəm axı. Çünki bunların içərisində davam edicilik yoxdur. Yəni bileti evdə qoymuşam, artıq bu left unutmuşam, had left unutmuşam, keçmiş bitmiş zamanda. Bunu davam edicilikdə verə bilmirəm. Məsələn, kimsə otağa daxil olur. Mən onu davam edicidə verə bilmirəm axı. Kimsə onu edə durmur axı, davam edici. Anda davam eləmir. Artıq qapını açdı, içəri daxil oldu və salam. Biletimi evdə unutdum, evdə qoydum, gəldim. Yəni bunu davamlı bir proses deyil ki, mən bunu elə dayanmadan biletimi evdə qoyum, yəni bu hərəkət davam eləsin. O anda davam eləmir. Olub bitib, nəticə göz qabağında. Bu da olacaqdı C variantı. Bəli. Sonra 44-də nə gördüm? Vozun. Keçmiş zaman. Digər tərəf nə olacaqdı? Keçmiş zaman. E variantı. Sonra başqa nə var? 745. Nə gördüm cümlədən? Mən sint hansı zamandır? İndiki bitmiş. Zamanı düz deyək. İndiki bitmiş. Çünki sadə indiki zaman təkrarlanan hərəkətdir. İndiki bitmiş zaman, bitməmiş zaman dilimində baş verib bitmiş, nəticəsi göz qabağında olan hadisələrdir. D variantı. Zaman zərfi görürəm. Late. Mən. Hansı? İndiki bitmiş. Hər vəzifəgər participal. Sonra. 57. Bunu bayaq da səhv yazmışam. Ever gördüm. Amma voz da görürəm. Tərəflər uzlaşmalıdır. Evə bitmişdi. Nihat, telefon üstünə olsun oqu. Ya, hardan baxsın? Aferin. Nə yaxşı gördüm. Aha, evə indiki bitmiş zamandır. Bitmiş zaman. Amma orada voz olduğuna görə mən onu keçmiş bitmiş verəcəm. B variantı, hədisini. 58 də var. Last year'a baxmışsan. Since last year'da orada. İndiki bitmiş zaman. A variantı. Məchul olanda bu nə olacaqdır? Məchul. Orada məchulluqdur. 700 neçə? 764. Yenə olur idi var. Hansı zamanda indiki bitmiş zaman E variantı. Deyir ki, mən artıq bu filmi izləmişəm. Gəl başqa nəsə izləyək. Bayaqki mən eyni tipdir, bəli. Gəl başqa nəsə izləyək. Sən let's gəl deyir. İndiki zamandadır. Deməli, indiki bitmiş verir. 68'e qədər var. 71. Sahib hansı bağlayıcını görürəm? Before. Digər tərəf hansı zamandadır? Keçmişlə ilə uzlaşacaq. Keçmişlə B variantı. Sonra. Deyin görək. 74. Was gördüm. I was upset. Keçmiş zaman. Tərəflər uzlaşacaqdır. Geçmiş bitmiş. B variantı. Sonra. 73'ten. By gördüm. By.
Bayın birləşmələri keçmiş bitmiş. C variantı. Əgər desəydi ki, at 2 o'clock yesterday, dünən saat 2-də, onda hərəkət keçmiş davam edici də olardı. Ana çəkirdi diqqət. Amma deyir ki, dünən saat 2-yə qədər deyir, hərəkət olub bitirdi. Keçmiş bitmiş zaman C variantı. Sonra When gördüm. When'dən sonra arrived keçmişdir. Deməli, mən məcbur just'ı da keçmiş bitmişdə götürəcəm. E variantı. Yəni, əslində just indiki bitmiş zamandır. Amma digər tərəf uzlaşmaya gedəndə mən keçmiş bitmiş götürəcəm. Çünki arrived deyir, polis gələndə, polis çatanda. O, təzəcə deyir, otaqdan çıxmışdı. A variantı götürəndə deyirəm polis çatanda, keçmiş zamanda. O indiki bitmişdə otaqdan yenicə çıxmışdı. Onda mənimlə uzlaşmır axı. Yəni hər hadisələrin ardıcıllığı düz gəlmir. Polis keçmişdə gəldisə, otaqdan çıxmağı da onda polisin gəlməsindən əvvəl olmalı idi. Yəni keçmiş bitmişdə olmalı. Sonra recently. Recently hansı zamandır? Var, biraz telefonunu elə qoyun, Xədicə də baxsın da. Recently, indiki bitmiş. İndiki bitmiş zaman necə düzələcəkdir? Hər fəzilətə participle B variantı. Sonra yenə when'dən sonra arrived gördüm, idi. Tərəflər uzlaşmalıdır. Just da bitmişdirsə olur had left. E variantı, keçmiş bitmiş. Sonra nə gördün? Keçmiş. Tərəflər nə etməlidir? Uzlaşmalıdır. Had studied. Deyir ki, mən yorğun idim. Çünki çox oxumuşdum. Sonra 92. Asked idi. Had seen. O məndən soruşdu ki, hansı heyvanları görmüşəm Afrikada. Yəni soruşmamışdan əvvəl görmüşəm də görmüşəm. Keçmiş bitmiş. Birinci hərəkətin keçmiş bitmişdir. İkinci hərəkətin sadə keçmiş zamandır. O məndən keçmişdə soruşubdu ki, o soruşmamışdan əvvəl Afrikada hansı heyvanları görmüşəm. E variantı. Bitti.